Siyavuş müəllim, parlamentin bəzi deputatları son vaxtlar gülüş obyektlərinə çevriliblər. Gülənlər aydın məsələdir. Bəs güldürənlər? Biri gedir mandatın qoyub orada, o biri gedir filan. Bunlar axı niyə öz deməli adlarına layiq yaşamırlar və hərəkət eləmirlər? Millət vəkili. Belə bir fark varsa, iki variantdan biri seçilməlidir. Ya dünyada olduğu kimi mədəni qaydada fərd özü istifa verməlidir və yaxud da ki, intizam komissiyası daxil intizamnamənin tələblərinə uyğun olaraq addımlarıdır. Siyavuş müəllim, gəlin qayıdaq o milyardlara. Sizin açıqlamanıza orada deyilir ki, sizin masanızın üstündə xaricdə oturanları maliyyələşdirənlərin siyasi var. Konkret olaraq, hansı məmurlar milyardları yığıblar altlarına və hamısı da olmasa, heç olmasa birinin adı. Yəni, onlar da sadə həqiqətlər. Yox, mən sadaladım da, qeyd edirəm ki, bax, milyardlar yığan bugün məsuliyyətdə cəlb olunubdur. Bugün. Hələ məsuliyyətə cəlb olunmayanlardan var. Mənim bir fikrim var, bəlkə bu da, bu fikir də kimlərinsə xoşuna gəlməyəcək, amma ümumilikdə demək lazımdır. Vətənin çətin anında vətəni qoyub qaçan, tutalım 18 yaşına çatmış gənclə, hansı ki hərbidə gedib qulluq etmir, müharibədən qorxur, torpaqların müdafiə. Həminki anda vətənin ağır vaxtında qoyub başqa yerə dərs deməyə gedən və yaxud da başqa sahədə çalışmağa gedən, pul dalınca gedən ziyalı eyni şeydir, ikisi də fərqlidir.